Uşaqlar, period forması. Nədir period, kim deyər? Period deyil. Əli. Period təkrarlanan demək. Bir cümlə təkrarlanarsa, bu period adlanır. Ayşən, sənin fikrini alalım. Cavablamış cümlələrdən ibarət Cavablan, aha. təmsil edən cümlələrə deyilir. Buyur. Bitmiş fikri tamamlandır. Cavablanan cümlələrdən ibarət bitmiş fikri İfadə ən edən. kiçik mahnı formasıdır. Ən kiçik musiqi forması. Ay, sağ ol. Əyləş, təşəkkür edirəm. Demək, period nə oldu uşaqlar? Cavablaşan cümlələrdən ibarət ən bitmiş fikri bildirən ən kiçik musiqi forması nə adlanır? Period adlanır. Yəni, ən kiçik musiqi formasıdır. Bütün formaların təməlidir period forması. Elə bir formadır ki, bütün sadə formalarında, mürəkkəb formalarında tərkib hissəsindədir. Onsuz heç bir forma yoxdur period formasından söhbət gedir. Period forması nə dedik? Cavablaşan cümlələrdən ibarət olur, düzdür? Və bitkin bir fikri bildirir. Məsələn, period deyəndə, baxaq, gəlin bir nümunə çalaq. Yarımçıqlıq hiss edirikmi? Dayanma anı hiss etdiyimi, nəysə bitti, tamamlandı mı? Bəli, birinci cümlə tamamlandı. Düzdür, yarımçıqlıq hiss etsəydə nə oldu? Birinci cümlə tamamlandı. Və təkrar eşidirikmi? Cümlələrin əvvəli təkrar quruluşludur. Bir fikir tamamlandı mı? Bitti mi burada? Bəli, burada artıq bitmiş bir fikir bildirildi, düzdürmü? İkinci cümlədə tamamlandı. Birinci cümlədə baxın, Ramiz nə dedi? Dedi, xeyr, bitmədi. Niyə? Yarımçıqlıq hiss elədi, düzdürmü? Sanki yarımçıq qaldı. Sanki sual verdi və cavabını hələ almayıb. İkinci cümlə isə eyni, həmin məsələn deyirik ki, mən bugün məktəbə gedəcəksənmi? Sual verirəm. Bəli, mən bugün məktəbə gedəcəm. Eyni sözlərdən istifadə etdikmi? Təkrar quruluşlu period yarandı. Demək ki, periodu edən nədir uşaqlar? Cümlələrdir. Cümləni cümlə edən nədir? Kadensiyalardır. Əhsən, nədir kadensiya? Kadensiya sonluqdur. Necə olur sonluqlar? Musiqi əsərlərinin sonluqları necə olur? Bitmiş, kadensiyanın növləri. 1. Bitmiş tam kadans. Əgər musiqi əsəri, bax bu nümunədəki kimi, tonika 3 səslisinin priması ilə, məsələn, la majorun tonika 3 səslisi hansı səslərdir? Tonikası nədir la majorun? Qammanın adı elə bizə tonikanı deyir. La səsi, la, do, diyez, mi, bu tonika 3 səslisidir, düzdürmü? La nədir burada uşaqlar? Akordun birinci səsi. Bütün akordların birinci səsi nə adlanır? Priması, primatonu. Akordun priması, düzdür? Bəs ikinci səslər nə adlanır? Tersiyası. Üçüncü səsi, akordların üçüncü səsi kvintatonu adlanır, düzdür uşaqlar? Priması, tersiyası, kvintası adlanır. Əgər, məsələn, do major götürək, sadə nümunə ki, lap rahat qavrayasınız, aydın olsun sizə. Do, mi, sol. Do nədir uşaqlar? Akordun nə idi? Birinci səsi nə adlanır? Priması. Əhsən, priması. Əgər musiqi əsəri do majorda do-da bitərsə, melodiyadan, yuxarı səsdən söhbət gedir. Basda zaten do olmalıdır, tonika olmalıdır. Yuxarı səsdə, melodiyada do ilə bitərsə, yəni tonika 3 səslisinin primasında bitərsə bu olur nə? Tam kamil kadans. Başqa adı bitmiş, bitdi əsər. Düzdür, bitmiş, tam kadans. Əhsən, tam bitib. Aydındır. Bir də var ki, bitmiş natamam kadans. İkinci növ, kadensiyanın növü. Bitmiş natamam kadans nədir? Tonika 3 səslisinin buyur. Tersiya və ya kvintasında. Əhsən Ayşən. Çox sağ ol. Tersiya və ya kvintasında. Yəni do, mi, solda tersiya hansı səsdir? Do. Do primadır, mi tersiyadır, solda
kvintasıdır. Mi'də və yaxud solda bitərsə, melodiyadan yenə söhbət gedir. Basda yenə də birinci pillə tonika olacaq, düzdür? Do olacaq, do majordursa. Yuxarı səsdə mi və yaxud da sol olarsa, tersiya və ya kvintada bitərsə, tonika üç səslinin tersiya və ya kvintasında. Bu olur bitmiş natamam kadans. Bitib amma natamam qalıb. Yəni, sanki üçüncü pillə, misal üçün, baxın, do majordur. Çəkir axı bizi yenə də tonikaya. Üçüncü pillə də olsa, düzdür və yaxud 5, 4, 3, 2, 1. Aha, birə çatanda, tonikaya çatanda nə oldu? Rahatlandı ki, evinə çatıb. Tonika nədir? Evimizdir. Düzdür uşaqlar? Hara gedirik, hara qaydırıq? Evimizə tonikaya. Və tonikanın primasına çatanda artıq bizdə hansı duyğu yaranır? Elə bir duyğu yaranır ki, bəli, nə oldu? Biz gəldik, çatdıq evimizə, rahatlandıq artıq. Düzdür uşaqlar? Amma ki, biz tersiyada və yaxud da sanki elə bil ki, gəlmişik, həyat evində yaşayırıq, həyətimizə çatmışıq, amma hələ evə daxil olmamışıq. Düzdür? Və yaxud da gəlmişik, bina evidirsə, bloka çatmışıq, amma hələ evimizi 3-cü mərtəbəyə qalxmamışıq və yaxud 5-ci mərtəbəyə qalxmamışıq və yaxud qonaq getmişik, elə eyni blokda 5-ci mərtəbəyə qalxmışıq, amma hələ enməmişik. Sanki öz binamızdayıq, amma hələ evimizə enməmişik. Aydındır uşaqlar? Yəni, gəlir çatır tonikaya, olur bitmiş tam kadans. Amma tersiyada, kvintada sanki hələ ki natamamdır da, tam gəlib evinin düz həyətindədir, amma içəri daxil olmayıb evinə. Aydındır? Bax, budur, bitmiş natamam kadans. Üçüncü növ nədir? Yarım kadans, orta kadans. Bu əsərin, baxın, birinci cümləsi dediyi Ramiz yarımçıq qaldı. Sanki o yarım kadans dominanta vasitəsinə əldə olunur. Dördüncü cümlə, baxın, tutaq ki, birinci cümlə 4 xanədir, ikinci cümlə də 4 xanədir, düzdür? Tam mərkəz haradır? Bax, birinci cümlənin sonudur da, düzdür? Bax, birin sonu. Birin sonu, birinci cümlənin sonu, ikinci cümlənin başlanğıcı, düzdür? Tam mərkəzdir bura, düzdür uşaqlar? Ona görə buna orta kadensiyada deyirlər. Ortada da, tən ortadadır. Dominantada, birinci cümlə dominantada bitir, tən ortada. Orta kadensiyada deyirlər, yarım kadensiyada deyirlər. Yəni, sanki yarımçıq qaldı. Aydındır, dominanta funksiyası vasitəsilə inkişaf, davamını bəstələyə bilsin, bəstəkar davamını gətirə bilsin, inkişafını göstərə bilsin, inkişaf etdirə bilsin deyə birinci cümlələri nədə tamamlanır? Dominantada, orta kadansda, yəni yarım kadensiyada dayanır. Demək, bitmiş tam kadans, bitmiş natamam kadans, orta kadans, yəni başqa adı ən çox istifadə olunan yarım kadans, düzdür? Sonra plagal kadans, tonika, subdominanta tonika funksiyası ilə bitir sonda əsər. Sanki havadan asılı qalıb, baxın, misal üçün. Tonikaya həll edin. Düzdür uşaqlar? Sanki xahiş edir ki, məni həll edin. Sanki havadan asılı qalıb və hələ ki və xahiş edir. Yəni, yumuşaq formada bitir əsər. Doğru? Bir də var ki, avtentik kadans. Məsələn, tonika, kadans, tonika, dominanta tonika təlli tələb edir. Bu avtentik kadansdır. Yəni, tonika, dominanta tonika. Və bir də var, dominanta 6-cı pilləyə həll olur. Tonikaya həll olmaq əvəzinə 6-cı pilləyə həll olur. Sanki bu da arası kəsilmiş və ya qırıq kadansda deyilir. Prervanный kadans. Sanki biz işə gəlmişik, dərsə gəlmişik və evə getmək əvəzinə birdən-birə dəniz kənarına getməyə qərar veririk və yaxud meşəyə gəzintiyə getməyə qərar veririk və yaxud bilet alıb təcili
ani olaraq xaricə uçmağa qərar veririk. Təbii ki, xarici pasportumuz, vizamız və s. varsa. Aydındır uşaqlar. Yəni, qəfil qərar və natamamlıq duyğusu yaradır. Bu kadensiyalarımız idi ümumi. Aydın oldu kadensiyalar haqqında. Kadensiya nədir uşaqlar? Sonluqdur. Əsərin harasında olur? Sonunda, əhsən. Sonunda, bitmə sonluğudur da. Yəni, sonluqlar fərqli olur axı filmlərdə necə sonluqlar. Xoşbəxt sonluq ola bilər, hacəli sonluq ola bilər və s. Düzdürmü uşaqlar? Burada da musiqi əsərlərinin də sonluğu nə olur? Fərqli olur. Buna nə deyirlər? Sonluğa, kadensiya. Kadensiya deyirlər. İndi gəlin qaydaq periodun növlərinə. Periodun hansı növləri var? Sadə və ya mürəkkəb. Aha, sadə period var, mürəkkəb period var. Nədir? Adından göründüyü kimi sadə periodda 2 dənə cümlə olacaq və sual bir də onun cavabı. Mürəkkəb period nədir? Mürəkkəb period elə bir perioddur ki, onun da cümlələrinin əvvəli 4 cümlə olur. Sanki 2 dənə sadə period birləşib orada. Cümlələrinin əvvəli uşaqlar eyni olur. Sanki təkrar quruluşlu perioddur, amma 2 dənə yox, 4 dənə cümləsi var. Amma 4 dənə fərqli sonluq verir. 4 kadensiyası olur. Aydındır? Belə period mürəkkəb period adlanır. Məsələn, qızılgül sözü 2 dənə fərqli sözdür, birləşdi, bir mürəkkəb söz əmələ gətirdi, düzdür? İt burnu, əl üz yuyan, bunlar fərqli sözlərdir. Məsələn, başa düşmək 2 fərqli sözdür, birləşdi, bir anlamaq mənasını verdi, düzdürmü? Necə? Ayaqqabı, ay, sağ ol, ayaq və qab birləşdi, nə əmələ gətirdi? Mürəkkəb. Mürəkkəb bir söz. Bu da mürəkkəb periodda eynən belədir, düzdür uşaqlar? Mürəkkəb periodumuz da eynən bax bu cürdür ki, 2 sadənin birləşməsindən əmələ gəlir və xüsusiyyətlərini də dedim. Demək, sadə və mürəkkəb period, kvadratlı və qeyri-kvadratlı. Kvadratlı nədir uşaqlar? Kvadratın neçə tərəfi olur uşaqlar? 4. 4 tərəfi olur. Kvadratlı odur ki, ya periodumuz 4 xanədən ibarət olur, ya period 16. biraz aralı yazım. Niyə aralı yazım? Ya 16. Çünki necə birləşdiyini yazacağım. Ya periodumuz olur 4 xanədən ibarət, ya 8, ya 16, ya da 32 xanəli. Bax, belə periodun xanələrinin sayı 4, 8, 16, 32 olarsa, bunlar 4-ə tam bölünürmü uşaqlar? Bəli. Olarsa, bu olacaq necə period? Kvadratlı period. Kvadratın axı uşaqlar, baxın, 4 tərəfi var, düzdür? Və vacibdir ki, hər tərəfi bərabər olsun. İndi, əgər 4 xanəli periyoddursa, hər cümləsi neçə xanə olacaq? 2, birinci cümlə 2 xanə, üstə gəl ikinci cümlə 2 xanə. Düzdür, birinci cümlə, ikinci cümlə. Düzdür, uşaqlar, burada xanə sayından söhbət gedir. Düzdür, 8 xanəlidə 4, üstə gəl 4. 16-da 8 üstə gəl 8, 32-də, ay sağ ol. 16 üstə gəl 16. Birinci cümlə, ikinci cümlələr, düzdür? Belə period, baxın, 8-in 2 yerə böləndə, bax, bunlar əsasən 8-də 6 ölçüdə rast gəlinir uşaqlar. Sanki 8-də 6 ölçü, 8-də 3 üstə gəl 8-də 3-ün, yəni 2 dənə sadə ölçünün birləşməsindən əmələ gəldiyinə görə bu 8-də 6 ölçüdə sanki bir xanənin içində 2 dənə xanə birləşirmiş kimi olur. Bax, bu bir xanə, bu da ikinci xanə. Aydındır, bu birinci sadə ölçü 8-də 3, bu da ikinci sadə ölçü 8-də 3. Sanki bunları 8-də 3 kimi bölsəydik, özü də hərəsi 2 xanə əmələ gətirərdi. Amma toplamda bunlar bir yerdə, nədir? İkisi bir yerdə 2 xanə kimi götürülür.
Niyə? Baxın, bax bunun belə aydın yazım ki, misal üçün, baxaq bir dənə, necə olacaq? Baxaq görək. Bax. Bunun 3-8'liyi bir də markerdə dəyişin. Demək, bunun 3 dənə 8'liyi uşaqlar, düzdür? Əslində bir xanə olmalıydı da, hə? Bir də bunun 8'də 3'ü. Bu da ikinci xanə olmalıydı, hə? Amma bunlar ikisi bir yerdə birləşəndə nə kimi görünürlər? Bir. İkisi bir xanədir, 8'də 6 kimi. Düzdür? Bunlar bir yerdə olanda. Yani vermişim bir Amma ay sağ olar, içində 2 dənə sadə xanə olur da sanki. Bunları da belə xətlə bölsək, sadə xanələr əmələ gəlir, düzdür? Ona görə 4 xanəli period, bax, əsasən 8'də 6 ölçüsündə olur. Hər cümləsi 2 xanə olur, belə. Amma o 2 xanə necə xanədir? Mürəkkəb xanədir, içində 2 dənə sadə xanə birləşmiş olur, aydındır? Və belə baxsaq, belə bölsək, o da elə 4, üstə gəl 4 kimi olacaq, düzdürmü? Demək, 4, 8, 16, 32 xanəli periodlarımız olur, kvadratlı, aydındır? Amma 4, 8, 16, 32 xanə olmayan, yəni 5 xanə, 5, 6, 7 xanə olsa, periodumuz 9, 10, 11, 12, 13, 14, 15, 16 olsa, 17, 18-dən 31-ə qədər olsa, necə period olacaq? Əhsən, qeyri kvadratlı. Baxaq, baxın, 8 2 cümləyə bölünür, düzdür? Nə alındı? 4 alındı. Cümlələrində xanələrinin sayı 4'ə tam bölünürsə, bax bu 4'dürsə, hərəsinə 1, 1, 1, 1 düşəcək, düzdür? Yəni daha doğrusu bu 4 ne üçün belədir? Bu 4 cümlə özü ibarələrə ayrılır. 4 dənə xanədirsə, 2 xanə birinci ibarə, 2 xanə ikinci ibarə olacaq. İbarələr özləri də motivlərə ayrılır. Və 2 xanəli ibarə necə motivlərə ayrılacaq? Hərəsi bir xanəli motivlərə. Çünki motiv nədir? Bir vurğuya malik melodik quruluşdur ki, bir dənə vurğu olur. Sanki bir xanə bir motiv olur. Aydındır? Bir xanədə axı bir dənə birinci qüvvəli olur. Hər bir ölçüdə birinci qüvvəli olur. Bir xanə bir motivdir. Ona görə bu 4 xanəlidirsə neçə motivə bölünəcək? 4 dənə. Düzdür? Neçə ibarə olacaq? 2 dənə. Çünki hər 2 motiv birləşir, bir ibarə əmələ gətirir. Baxın, belə deyim də, cümlənin içində vergül anları varmı uşaqlar? Mən dərsə getmədim ona görə ki, düzdür? Cavab gəlir indi. Xəstələnmişdim və s. də. Axşam işıqlarını sönmüşdü, ev tapşırıqlarını yerinə yetirməmişdim və s. Düzdürmü? Mən burada cümlə özü də ibarələrə bölünür. İbarə nədir? Elə bir söz birləşmələrdir. İbarə söz birləşmələrdir. Motiv isə sözlərdir uşaqlar. Motivin də özünün də xırda hissəcikləri var. Necə söz hecalara ayrılır? Məktəb, vətən, düzdürmü? Sinif. Eləcə də o hecalar birləşir, nə əmələ gətirir? Motiv əmələ gətirir. Motivlər birləşir, ibarə əmələ gətirir. İbarələr də birləşir, nə əmələ gətirir? Cümlə əmələ gətirir. Baxın, çox yormayın özünüzü. 4, 8, 16, 32 xanəli periodlarımız kvadratlıdır. Və 4, 8, 16, 32 xanəli olmayanlar hamısı nədir? Qeyri-kvadratlı perioddur. Aydın oldu bura qədər? Yaxşı. Və məqsəd də odur ki, 8 də baxın 4'ə tam bölünür.
Görürsünüz, mən demədim ha, 16. Periodun xanələrinin sayını götürmürük. Cümlələrin sayını götürürük. Cümlələrdə xanələrin sayını götürürük. Niyə götürürük? Çünki cümlədə xanələrin sayı 8-dirsə, 4 xanə birinci ibarə olacaq, 4 xanə ikinci. Bərabər bölünə bildimi? Bəli. O 4 xanə də bərabər bölünürmü? 2 xanəli, 2 xanə bərabər bölünür, düzdür? Və ona görə bərabər kvadratın da hər tərəfi bərabər. Məsələn, deyə bilərsiniz ki, baxın, 12 xanə də, 12 də 4-ə tam bölünür də, düzdür uşaqlar? 3 alınır. 3 alınır, bəs cümlə kimi 2 dənə cümlədən ibarət olur axı. Bu 3 yerə bölünəndə o necə olacaq onda? Bu 2, yəni baxın belə deyək də, böldük 2 cümləyə, hə? 6 alındı axı, hər xanə 6-ya, hər cümlə 12 xanəli periodun 2 cümləyə böləndə hər cümlə neçə xanə alındı? 6. 6-nı böləndə ibarələrə axı tam bölünmür, düzdür uşaqlar? 4 tam bölünür. 4-ə. Amma 6 4-ə tam bölünmür axı. Aydındır. Ona görə var belə də ibarələr, belə motivlər də var. Amma bunlar qeyri-kvadratlıqda. Məsələn, Mozart'ın sonatasının dəqiq indi yadımda deyil, istəmirəm, səhv edib. Gələndə istəyirəm hansı sonatası. Birinci cümlə, ikinci cümlə, birinci cümlə 3 xanə yarımdır, ikinci cümlədə 3 xanə yarımdır. Amma motivləri sayanda görürsən ki, birinci cümlə 7 motivdir, ikinci cümlə 6 motivdir. Yəni, və yaxud da birinci cümlə 6 motivdir, ikinci 7 motivdir. Yəni, motivlərlə götürəndə 4-də 4 ölçüyə gedirsə, 2 və-yə daha artıq uzanır cümlələrdən biri, düzdür? Yəni, bir yarıma daha artıq uzanmış kimi olur. Yəni, bərabər bölünmür. Qeyri-kvadratlıdır. Bura qədər aydındır. Demək, periodun növləri sadə, mürəkkəb, kvadratlı, qeyri-kvadratlı, simmetrik, qeyri-simmetrik. Simmetrik odur ki, uşaqlar, cümlələrdə xanələrinin sayı bərabər olsun. 2-2-yə bərabərdirmi? Bəli. 4-4-ə bərabərdir. Bərabərdir. 8-8-ə, 16-16-ya bərabərdir. Bəli. Demək, belə period, necə period adlanacaq? Simmetrik. Ay, sağ olun. Bəs mən yazsam 5 üstə gəl 5. Birinci cümlə 5 xanə, ikinci cümlə 5 xanə. Belə period necə adlanacaq? Əhsən, simmetrik. Çaşdırmaq istədim. Bəs 10 xanəli period necə adlanacaq? Kvadratlı yoxsa qeyri-kvadratlı? Qeyri. Əhsən, qeyri-kvadratlı. Niyə? Çünki nə 4 deyil, nə 8 deyil, nə 16 deyil, nə 32 deyil. 10 xanədir. Qeyri-kvadratlıdır, amma simmetrikdir. Aydındır. Bəs mən yazsaydım 5 üstə gəl 6. Bu necə olar? Qeyri-simmetrik və qeyri. Əhsən, qeyri-simmetrik. Çünki 5 6-ya bərabər deyil. Amma həm də qeyri-kvadratlı. Çünki 4, 8, 16, 32 deyil. Əhsən, aydındır uşaqlar. Amma bunlar hamısı necədir? Həm simmetrikdir, həm də kvadratlıdır. Aydındır? Period demək olur sadə mürəkkəb, kvadratlı, qeyri-kvadratlı, simmetrik, qeyri-simmetrik, sonra period olur təkrar quruluşlu və qeyri-təkrar quruluşlu, yəni inkişaflı. Bayaqki əsərdə Mozart'ın La major sonatasının birinci hissəsindən mövzu hansı period formasında idi? Təkrar quruluşlu idimi cümlələr? Cümlələrin başlanğıcları eyni idi. Bəli, demək ki, belə period necə adlanır? Təkrar quruluşlu. Əgər ikinci cümlənin əvvəli ilə birinci cümlənin əvvəli eynidirsə, əvvəlləri, yalnız əvvəlləri, çünki tamamilə təkrar forma yaratmır. Olduğu kimi təkrar forma yaratmır və maraqsız olar. Düzdür uşaqlar, eyni şey təkrarlanır. Cümlələrin əvvəlləri eyni ola bilər. Cümlələrin əvvəlləri, başlanğıcları, ilk xanələri eynidirsə, belə period necə adlanır Ayşə?
təkrar quruluşlu period. Amma eyni deyilsə, qeyri-təkrar quruluşlu. Əhsən. Sadə mürəkkəb, kvadratlı, qeyri-kvadratlı, simmetrik, qeyri-simmetrik, təkrar quruluşlu, qeyri-təkrar quruluşlu. Əhsən. Açıq, qapalı. Nədir açıq period, qapalı period nədir? Qapalı odur ki, uşaqlar, bizim tonika evimizdir də, düzdür. Gəldik evimizə, girdik, qapadıq açarla. Qapımızı qapadıq, oturduq rahat, düzdür. Qapını açıq qoymur ki, heç kəs. Hamı bağlayır, ən azından açarla da bağlamasaq, bax belə bu formada bağlayırıq, belə qoymuruq, düzdür. Çünki məktəbdə belə, sinifdə belə açıq qoysaq, səs-səsə qarışaq, bir-birimizə mane olmuş olarıq, düzdür uşaqlar. Hər sinifdə dərs gedir, evlərdə də həmçinin elədir. Evə daxil olduq, qapını taybatay açıq qoymuruq, bağlayırıq, qapıyırıq, düzdürmü? Tonikaya gəldi, əsər əgər tonikada, period daha doğrusu, period əgər tonikada bitirsə, belə period adlanır qapalı period. Aydındır uşaqlar, qapalı period. Gəldi, çatdı evinə, qapadı, bağladı qapısına və hətta açarladı da. O qapandı, düzdür, tonikada bitdi. Bir də var ki, tonikada yox, dominantada və yaxud subdominantada və yaxud 6-cı pillədə bitdi, period. Bu oldu, qapı açıq qaldı da, evə gəlib hələ çatmayıb, düzdür uşaqlar? Açıq qaldı, yəni bu belə period nə adlanır? Açıq period. Demək, periodun hansı növləri oldu? Bir də deyirik, əli iştirak elə, Rəvan səndə. Sadə, mürəkkəb, kvadratlı, qeyri-kvadratlı, simmetrik, qeyri-simmetrik, təkrar quruluşlu, qeyri-təkrar quruluşlu, qapalı, açıq və bir tonallı və modulyasiyalı. Əgər musiqi əsəri bir tonallıqda başlayıb, həmin tonallıqda da bitirsə, bu bir tonallıdır, bir tonallıqda qalıb period, düzdür? Nə ilə başlayıb, onunla da bitir. Məsələn, do majorda başladı, do majorda da bitdi. Belə period necə perioddur? Bir tonallı. Amma modulyasiya keçid deməkdir. Keçid edir başqa bir yerə. Məsələn, do majorda başladı, sol majorda bitdisə, belə period, bax, yeni modulyasiya nədir? Musiqi əsərinin bir tonallıqda başlayıb, yeni bir tonallığa keçərək, həmin yeni tonallıqda tamamlanması nə adlanır? Modulyasiya. Məsələn, do majorda başladı, sol majora keçdi və sol majorda da bitdi, tamamlandı. Məsələn, biz meşədən bir ayı, tülkü, canavar tutduq, şiri, aslanı tutduq, pələngi, gətirdik, saldıq qəfəsə, zooparka, zooparkda qəfəsə və orada da ömrünü tamamladı. Bu nə oldu? Onun yeni bir evi oldu, yeni bir tonallıq oldu, düzdürmü? Ağacı kökü qarışıq çıxartdıq, buradan apardıq hansısa bir rayonda əkdik və yaxud da başqa bir yerdən, Türkiyədən gətirdirdik, misal üçün əkdik Azərbaycanda. Bu olur nə? Kökü qarışıq, torpağı qarışıq, yeri, məkanı dəyişdi, kökü dəyişdi. Muğamlarda hətta deyirlər kökü, xalq musiqiçiləri, Azərbaycan xalq musiqisi. Nə çalırsan, Rəvan? Qarmon, sən, Əli, Reyna, sən? Saz. Sən də saz. Demək, bunlar, yəni, əsasən tarçalanlar daha çox istifadə edir. Bunu kök, yəni tonallıq mənasındadır. Yəni, kökündən çıxartdıq, əkdik başqa bir yerdə. Məkanı dəyişdimi, iqlimi dəyişdimi, şəraiti dəyişdimi və yaxud da hər hansı bir balıqları tutduq çaydan və yaxud da dənizdən. Gətirdik, saldıq akvaryuma. Məkanı dəyişdimi və orada da ömrünü tamamladısa, bu oldu nə? Modulyasiya etdi, keçid etdi. Aydındırmı? Və orada da tamamlandı. Belə periodlar adlanır modulyasiyalı. Amma period eyni tonallıqda tamamlanırsa, bu olur nə? Bu olur bir tonallı. Periodun içində modulyasiyalar ola bilər. Yönəlmələr daha doğrusu ola bilər. Yönəlmə nədir? Müvəqqəti olaraq biz 3 ay getdik bağ evimizdə yaşadıq. Oranı öz evimiz bildik. Qayıtdıq, gəldik yenidən öz evimizə 3 aydan sonra. Yayda rayona getdik, 3 ay qaldıq, qayıtdıq. Və xaricə getdik, 3 ay qaldıq, istirahət etdik, qayıtdıq evimizə. Oranı da həmin müddət ərzində
əvəzində evimiz bildik və yaxud da çörək almağa getdik mağazaya, yön aldıq kitabxanaya, yönəlmə adlanır. Aydındır uşaqlar? Musiqi əsəri misal üçün başladı. Misal üçün adi belə biz elə qamalar oxuyanda yönəldi fa majora və davam etdi do majorda. Düzdür? Oldu nə? Yönəlmə ani olaraq hər hansı bir parka, gəzintiyə, konsertə, səyahətə, kitabxanaya və s. getdik və gecələdik öz evimizdə, qonaq getdik. 2 saat, 3 saat əyləşdik və qayıtdıq öz evimizə. Aydındır? Gecələmədik orada. Bu nə adlanır? Yönəlmə, yönəldik, harasa yönəldik, yön aldıq, çörək aldıq, ərzaq aldıq, qayıtdıq evimizə. Bu yönəlmədir, müvəqqəti keçiddir. Amma bir də var ki, Bir dənə müsahibələr yapsın. kimə? Səadət müəllimədir. Səadət müəlliməndir. Səadət müəlliməyə verir mi? Yox, elə qoyun elə. Hə, oldu, tapacaq. Buyur. Aha, aydın oldu uşaqlar? Aha. Bölünməz period. Ay, sağ ol, bölünməz period nədir? Hə. Buyur qızım. Buyur. Bölünməz period nədir? Bölünməz period odur ki, cümlələri vahid quruluşludur, bölünmür. Period bir cümlədən ibarət olur. 2 cümləyə bölünmür. Aydındır? 3 cümləli periodlarda olur. Geri gəlmişkən, hə, bayaq dedim, onu da qeyd edək. Bax, 3 cümləli periodlarda olur. 4 cümləli period mürəkkəb periodda olur. Aydındır? Period ümumiyyətlə aydın oldu uşaqlar sizə. Ay, sağ ol. Bu da bəli, genişlənmiş. Əhsən, təşəkkür edirəm. Bir növü də var, periodun genişlənmiş period. O da nədir? O da odur ki, tam kadansını vermir. Bitmişlə tamam kadans verə bilər. Yəni 6-cı pilləni verə bilər dominantadan sonra. Nə isə verir, axır tonikanın tam kamil kadansını vermir və içindən genişlənə gedir, sonda verir tonikanın tam kamil kadansını. Bitmiş tam kadansı sonda verir. Bu olur, içindən genişləndi də. Bir var ki, period tam kadansını verdi, bitdi. Misal üçün Çaykovskinin uşaq albomundan birinci nömrə uşaq düşüncələri, səhv etmirəmsə, orada elədi. Yoxsa şirin xəyallarda elədi. Dəqiq qulaq asarıq, dinləyərik, indi sizinlə təhlil eləyərik. Yaxşı, bax orada əsər bitdi, tamamlandı. Uşaq düşüncələrindədir. Hə, uşaq düşüncələri dəqiq birinci piyesindədir. Uşaq albomuna. Demək, period bitdi, tamamlandı uşaqlar. Sonra tam kamil kadansını verdi, sonra əlavə gəldi. Əlavə, fikrin təsdiqi üçün, fikrin möhkəmləndirilməsi üçün, əsas fikri təsdiq etmək üçün əlavəsi gəldi. Bu əlavə perioda aid deyil, periodun növünə daxil deyil. Genişlənmə periodun növünə daxildir. Amma ixtisarlarda əlavə, ixtisar da bəli, ixtisar oluna bilər. Amma əlavə periodun növünə daxil deyil. Aydındır uşaqlar, period haqqında. Bəli. Bəli, bölünməz quruluşluğunu dedim ki, necə olur? İndi bir dənə Çaykovskinin bölünməz quruluşlu odur ki, cümlələrə bölünmür. Period bütöv gedir, bir cümlədir sanki, bölünmür. Beethoven'in səhv etmirəmsə, nömrəsini, indi bircə dəqiqə, musiqi nömrələrini açıb bircə dəqiqə qoyanda deyəcəm sizə. Demək, yazırıq. Çaykovskinin, dinləyək uşaqlar. Çaykovskinin uşaq albomundan birinci piyes, uşaq düşüncələri. Əvvəllər bu səhər duası adlandırılmışdı, amma sonradan adı dəyişilib olub uşaq düşüncələri. Cümlə bitəndə deyərsiniz. Nə hiss etdik? Nə oldu burada? Cümlə bitdi, əhsən birinci cümlə. Bəs ikinci cümlə necə başlayır uşaqlar? Nə eşitdik? Əhsən, deyin, ürəkli olun. Təkrar eşitdikmi? İkinci cümlə əvvəli ilə birinci cümlə əvvəli eyni oldu mu? Demək ki, belə period necə period adlanır? Təkrar quruluşlu, əhsən. Xanələrinə baxanda
3, 1, 2, 3. Ölçünü necə təyin edirik? Qüvvəli hissələrlə. Düzdür? 1, 2, 3. 1, 2, 3. 3 çərək. İndi gəlin bir də dirijorluq edək və 1, 2, 3. Yox, 1. Xanələri sayaq. Bir də uşaqlar xanələri sayaq. Eşitmə ilə təyin edək. 1. Əl çatdı bura, birinci xanə bitdi. 2, ikinci xanə. 3, 4, düzdür? 5, 6, 7, Cisini da verdi, gecikdirdi. 8, düzdür? Birinci cümlə neçə xanədən ibarət oldu? 8, düzdür? 2, ikinci cümlənin ikinci xanəsi. 3, 4, 5, 6, 7, 8. İkinci cümlədə neçə xanədən ibarət oldu? Əhsən, indi nə gəldi uşaqlar? Təşrif. Yox, tam kadansını verdi. Tam kadansını verdi. Sən nə gəlir? Əlavədir. Bax, ondan sonra səslənən hissə nə oldu uşaqlar? Əlavəsi. Aydındır? Tam kadansını verdi. Bitti. Sol majorda. Sol, re, si, sol verdi. Aşağıda da sol, yuxarıda da sol. Bitti, tamamlandı.